Bugün şəhid Ülvi Tahiroğlu Məhərrəmovun doğum günüdür. Yaşasaydı 24 yaşı tamam olacaqdı. Bununla əlaqədar Qubadlı rayon icra hakimiyyətinin təşəbbüsü ilə əvvəlcə şəhidin ailəsi ilə görüş keçirilib. Daha sonra Sumqayıt şəhərində yerləşən Şəhidlər xiyabanında şəhidin məzarı ziyarət olunub və gül dəstələri düzülüb. Ziyarət zamanı Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Allahverdi Haqverdiyev, Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə iş üzrə şöbənin müdiri Emin Əliyev, Qubadlı rayon Ağsaqqallar Şurasının sədri Əvəz Hüseynov, şəhidin döyüş yoldaşları, Sumqayıt şəhər Cümə Məscidinin Axundu Hacı Rauf Sərdarov, şəhidin ailə üzvləri və yaxınları iştirak edib. Əvvəlcə Sumqayıt şəhər Cümə Məscidinin Axundu Hacı Rauf Sərdarov, şəhidin ruhuna dualar oxuyub. Daha sonra Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının sədri Allahverdi Haqverdiyev qeyd edib ki, cəmi 44 gün ərzində Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev həm döyüş meydanında, həm də informasiya məkanında mənfur işğalçının və onun havadarlarının illərlə hazırladıqları və həyata keçirməyə çalışdıqları xain planlarını boşa çıxartdı. Böyük səbir, təmkin və qətiyyətlə döyüş meydanında misilsiz hərbi zəfər qazandı, erməni ordusunu darmadağın etdi. Bütün xalqımız əmindir ki, Azərbaycanın müstəqilliyini qoruyan, möhkəmləndirən, əbədi edən müzəffər sərkərdəmiz, prezidentimiz nəyi, nə zaman və necə edəcəyini gözəl bilir. Şəhidlərimiz heç vaxt unudulmur. Biz hər birimiz onlara borçluyuq. Tarix yazan qəhrəmanlarımızı daim fəxr və iftixarla anacağıq. Daha sonra şəhidin ailə üzvləri şəhid ailələrinə göstərdiyi diqqət və qayğıya görə ölkə prezidentinə minnətdarlığını bildiriblər. Mənim oğlumun ad günüdür. 2-ci Qarabağ müharibəsində şəhid olmuşdu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ olsunlar vətənin övladları ki, vətəni bu dar gündən xilas etdilər. Onların hamısının ruhu qarşısında baş əyirəm. Baxmayaraq ki, mənim oğlumda yüzlərlə şəhidimiz var. Onların qanı hesabına bu torpaqlar alınıb. Bundan sonra da qoy vətən övladları o şəhidlərə baxsınlar və vətəni heç vaxtı parçalanmağa qoymasınlar. Vətənimizi düşmən əlinə düşməyə qoymasınlar. Hamısı qoy vətənpərvər böyüsün. Mən bütün şəhidlərimizlə fəxr edirəm. Cənab Prezidentimiz 4 dənə medal sərəncamı ilə təltif edibdir bizim övladımızı. Biri vətən uğrunda, Şuşanın alınması uğrunda, Xocavəndin alınması uğrunda, bir də cəsur döyüşçü medalı təqdim edibdir. Allah dövlətimizi də əsir eləməsin. Var olsunlar, sağ olsunlar. Qubadlı rayonun Sarıyataq kənd sakini Məhərrəmov Ülvi Tahiroğlu 5 iyul 1997-ci ildə Sumqayıt şəhərində anadan olub. Vətən müharibəsində vətənin müdafiəsi uğrunda gedən döyüşlərdə iştirak edib və 14 oktyabr 2020-ci ildə Xocavənd rayonu ərazisində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb və Sumqayıt şəhər Şəhidlər xiyabanında dəfn edilib. Oğlumun bu gün cənnətdəki ilk mövlududur. Allah məkanı cənnət eləsin. Mən həmişə Ülvi ilə fəxr eləmişəm. Yenə də fəxr eləyirəm. Ülvi qürurlu övladı idi. Ülvi mənim nəfəsim idi, ömrüm idi, başımın tacı idi. Yenə də heylədi. Ülvi nə qədər ki şəhid olmamışdı, tək mənim övladım idi. İndi milyonların övladıdır. Mənim bir oğlum var idi. İndi milyonlar mənim oğlumdur. Mən Ülvi ilə fəxr eləyirəm. Torpağa gömdük biz şəhidlərimizi, o qədər itirdik əzizlərimizi, yad edək Ülvi tək igidlərimizi, Ülvünün qanı ilə alındı vətən. Allah rəhmət eləsin. Şəmistan Fikrətli Elbrus İsmailov, Dünya TV.